Vəsu. Bəli, müəllim, bəli. İş vaxtı sənə demək ki, telefonunu aç. Üzr istəyirəm, gedirəm, zakaza gedirəm. 5 saat səni otaqda gözləyirəm. Sənin barədə şikayətlər çoxalıb. Niyə, nə olub ki? Bu maşının üstündə nə yazılıb? Çatdırılmaq xidməti. Mənə dünən dostum Hacıdan deyib ki, sizin maşını deyəsən taksiyə başlayır. Utanmırsan? Yox, ey, axşam pul lazımdır, getdim adam. Mən ucu səni neçən səfər danlayıram, olmur axı. Utanıram, üzr istəyirəm. Deməmişəm sən motosikletlə get gəl. Motosiklet biraz narahatdır. Axşam qızla görüşmüşdüm, arxada oturur. Estağfurullah, iş vaxtı olmaz, disindirəm nədir? Üzr istəyirəm, indən belə motosiklet. Özə əcəmiyə getmişdim bu yaxınlarda. Sıraya gün axşam. Belə vaxtı vaxtında gedib çatdırmırsan hər şeyi. Çox sağ ol. Boş ver, mən prosto zamanın evində niyə qalırsan? Gecə saat 2-də getmişdim, ey müəllim. Tum gəldi, yatdım qaldım. Sənin evində işin yoxdur əsl. Var, ey müəllim, prosto evdəkilər rayona gedir, açarım da yoxdur. Belə bir problemin olanda nəsin? Mən müdüründən əlavə sənin dostunam. Çox sağ ol, kələ, Allah. Yaxşı, gecdəmə. Elə onda mən xəbər elə, gəl bizdə bir üç gün qaldım, mən sənə nəsə deyirəm. Yox, ey müəllim, ailəli adamsın. Ha, olsun da ailə, sən də mənim bir qardaşım. Qızla gəlsəm olar. Hədəsən.